Qasımın hazırladığı sürətdə şəhid polkovnik leytinant Anar Əliyevə həsr edilmiş mahnı və klipin ictimaiyyətə təqdim edilməsindən danışacağıq. Layihənin əsas məqsədi şəhidlərin tanıdılması və gələcək nəslə bu xatirələrin ötürülməsidir. Gəlin biz də yaxından tanış olaq. ...44 günlük vətən müharibəsində sıravi əsgərlərlə birlikdə yüksək rütbəli zabitlər də düşmənə qarşı mübarizə aparırdı. Polkovnik leytinant Anar Əliyev tabeliyində olan şəxsi heyətlə bərabər bir neçə uğurlu əməliyyatlarda iştirak edib. O, rəhbərlik etdiyi xüsusi təyinatlı qüvvələrlə Cəbrail, Zəncilan, Füzuli və Hadrutun azadlığı uğrunda döyüşüb. İgid komandir Şuşa yaxınlığında qəhrəmancasına şəhid olub. Vüsalə xanım həyat yoldaşı polkovnik leytinant Anar Əliyevin adını əbədiləşdirmək məqsədi ilə müxtəlif layihələr həyata keçirməyə planlaşdırır. O deyir ki, əsas məqsədi şəhid polkovnik leytinantı tanıtmaq və adını yaşatmaqdır. İlk olaraq cəsur polkovnik leytinanta həsr edilmiş mahnı yazılıb və klip çəkilib. Oh, yılaskar bir möcüzə, payız vaxtı gəldi bahar. Zəfər günündən sonra hansı ki fikirləşəndə ki, bu zəfəri Azərbaycana bəxş edən o qəhrəmanlardan birinin həyat yoldaşıyam. Ondan sonra qərara gəldim ki, onun adını yaşatmaq, onu Azərbaycanda tanıtmaq, nəinki Azərbaycana, hər kəsə, bütün Türk dünyasına və gələcək Azərbaycan nəsillərinə, Azərbaycan məktəblisinə tanıtmaq, yaşatmaq üçün, onun üçün nələrsə etməliyəm. Musiqisi Könül Hüseynovaya, sözləri xalq şairi Vahid Əzizə məxsus olan Vətən Qəhrəmanı adlı klip Vüsalə xanımın şəxsi təşəbbüsü və maddi vəsaiti hesabına hazırlanıb. Şəhidin həyat yoldaşı gələcəkdə də belə layihələrin hazırlanacağını deyir. Son 3 ildə vətənpərvərlik mövzusunda 11 mahnı yazan piyanoçu bəstəkar Könül Hüseynova deyir ki, Vətən Qəhrəmanı klipində Anar Əliyevin simasında igid övladların ümumiləşdirilmiş obrazı yaradılıb. Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytinant Anar Əliyevin xatirəsinə ithaf olunmuş Vətən Qəhrəmanı adlı layihəmiz bu yaxınlarda işıq üzü gördü. Tamaşaçılara klip şəklində təqdim oldu və mən doğrudan da özümü xoşbəxt sayıram ki, Azərbaycan hərb tarixində öz şücaəti ilə, qəhrəmanlığı ilə seçilən və doğrudan dillərə dastan olmuş bizim polkovnik leytinantımızın adını mən bu şəkildə mahnıya həkk elətdirə bilmişəm. Vətən uğrunda canından keçən qəhrəmanlar daima xatırlanacaq və Azərbaycan xalqı var olduqca onlar da var olacaq. Qəhrəmanlar, qəhrəmanlar.